Siyasileşmiş sosyal şəbəkə. Etiraz edə biləcəyimiz bir yer yoxdur. Adamlar var, məni təhqir eləyirlər. Sən də xat düşməndə çıxararlar. Kimin üçün tribuna, kimin üçün qara yaxma meydanı? Bu gün demək olar ki, əksəriyyət Facebookdadır. Tənqid deyilə, təhqir deyilə, əndazən daşılar. Dərhal təkzib verməlidir və silməlidir. Sosial şəbəkədə siyasi fəaliyyət niyə populist görünür? Burada vacib olan məsələ siyasi manipulyasiya ilə məşğul olmasındır. Baxın, belə ignora məruz qalacaq. Bu cəmiyyət çox qorxulu yer aparır. Mən Instagrama da girəndə Tural bəyə görürəm, Facebookda da. Elin sözündə saat 13:40-da. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.